Xırdalan şəhərində Gülnar Şadlıq Sarayına yaxın 119 saylı marşrut dayanacağına yaxın bir ərazidə paket kupçalı 2 mərtəbəli 3 otaqlı həyət evimiz satışa çıxıb. Dəyərli dostlar, hündür və quru ərazidir. Geniş belə bir həyətyanı sahəsi var. Maşın rahatlıqla daxil olur və belə bir geniş oturub durmağa, dincəlmək üçün həyəti var əziz dostlar. 2 mərtəbəlidir. Birinci mərtəbəsində otaqlar artırıb icarəyə də verə bilərsiniz. Çünki iki küçəyə açılır evin qapıları əziz dostlar. Bax bu birinci mərtəbədir. Burada hazır deyil, hündürdür. Görürsünüz qarşıda olan divarı sökməklə o birisi küçəyə açılır. Hər iki küçəyə evin baxışı var. Yəni dəyərli dostlar, keçək evimizin təqdimatına. Hündür və quru ərazidir. Paket kupçalıdır. Dəyərli dostlar, 99 min manat ilkin qiymət təyin olunub. Əla yerdir, sakit bir yerdir. Həm Avparka, həm də 119 saylı marşrut dayanacağına Gülnar Şadlıq evinə yaxın bir ərazidədir. Evin isitmə sistemi kombidir əziz dostlar. Və kondisioneri də var. Həyətyanı sahəsindən bir daha tanış olaq. Əla yerdə yerləşir. Giriş qapısından daxil olduqda geniş belə bir dəhliz hissəsi əziz dostlar. Qarşı irəlilərdə sol tərəfdə qonaq otağı. Geniş belə bir ölçüdə qonaq otağı var. Şəxsi tikilidir. Bütün də əşyalı satılır. Onu da qeyd edim. Bütün əşyalar təqdimatda gördüyünüz bütün əşyalar qiymətə daxildir əziz dostlar. Əla evdir. Şəxsi tikilidir. Burada isə böyük yataq otağı. Burada isə uşaqlar üçün nəzərdə tutulmuş yataq otağı. Küçəsini də təqdim edim. Hər iki tərəfə baxışı var əziz dostlar. Paket kupçalı da 99 min manat start qiymət təyin olunub. Real müştəriyə endirim nəzərdə tutulub. Ətraflı zəng edin, nömrə ilə əlaqə saxlayın. Bu günlük bu.